bir de bakırıq. Elad Qavay bu futbolçunun fəallığından danışmışdı. Məhz bu futbolçu da penalti qazandırdı komandası. İqor Mitreski çox da oynadı. Ümid edək ki, Rauf Mehdiyev bu zərbəni dəf edəcək. Fit səsləndi Barak Badaş. 29 yaşı var. Badaş. Badaş ve gol. Yerli azarçılar sevinir. Hapoel Kretschmoni hesabı açtı. 2 dəqiqədə. Artıq Neftçi öz oyunu oynamaq. Rəqib meydanda olan bir gol hər şeyi dəyişə bilər. Dəyişiklik mütləqdir. Oyundan çıxan vəziyyət yox. Mərkəz müdafiəçiləri qısara baxırdı bu epizodda. İqrimi keski dəyir. Bunun müsadə gecikdi. İqrimi keski sürətli də məğlub oldu rəqibinə və nəticədə də Şimon Abi Xazira hesabı 2-0 etdi. Çox təəssüf. Şimon Abi Xazira məhz Jelin ilə daşışmada da hesabı 2-0 etmişdi. 3-cü gol. Rauf Mehdiyevin çıxışdı. Çox səhvi və fərqlənən bu qoşu Rayan Gerçiç. Əlavə şərhə ehtiyac yoxdur, hətta tamaşaçılar, hər şeyi görürsünüz. Müdafiə dağılıb. Heç nə edə bilmirlər. Buraxılan qollar daha da pis təsir edir futbolçulara və qolların da ardı gəlir. Böyük hesablı məğlubiyyətlə üzvədi Neftçi. Apoel Kriyaz-Şimoni ilə səfər maçında. Amma buna görə futbolçular özləri özlərini günahlandırmalıdır. Yenə də üçüncü zərbəsini Ravid Qazay yerinə yetirdi. Kapı qarşısında qarma qarşıqlıq. Buyurun, bu da 4-cü gol. Və dubl edir. Brian Gerçiç maraqlıdır ki, 70-ci dəqiqədə də o üçün zərbəsindən sonra fərqlənmişdi. 6 dəqiqə ərzində üçün zərbəsindən sonra 2 gol vurdu. Brian Gerçiç. Apoel Kriyaz-Şimoni 4, Neftçi 0.